Verilən bərabərsizliyə nəzər salaq. X kvadratı üstə gəl 3x böyükdür 10. Bu bərabərsizliyin şərtlərini ödəyən x qiymətlərini tapaq. Videonu dayandırın və cavabı tapmağa çalışın. Sizə kömək edəcəm. Burada kvadrat tənliyi olsa, bunu necə həll edərsiniz? Bu bərabərsizliyin həll etmək üçün müxtəlif üsullardan istifadə edə bilərik. Məncə, cəhd etdiniz. Bu bərabərsizliyi həll etmək üçün bunu başqa formada yazmağa çalışaq. Hər iki tərəfdən 10 çıxaq. Hər iki tərəfdən 10 çıxsaq, sol tərəfdə x kvadratı üstə gəl 3x çıx 10 alınır. Böyükdür işarəsini yazırıq. Hər iki tərəfə hər hansı bir ədəd əlavə etsək və ya çıxsaq, bərabərsizliyin işarəsi dəyişmir. Bu, 0-dan böyükdür. 10 çıx 10 bərabərdir 0. İndi bu bərabərsizliyi həll etmək üçün daha asan olacaq. Burada bərabərdir işarəsi olsa, bunu vuruqlara ayırardıq. Bunu vuruqlara ayırdıqda nə baş verdiyinə baxaq. Gəlin, bunu vuruqlara ayıraq. Elə iki ədəd tapmalıyıq ki, onların hasili mənfi 10, cəmi isə müsbət 3-ə bərabər olsun. Buna aid çoxlu misallar həll etmişik. Onun vuruqlarına nəzər salaq. 1, 2, 5 və 10. 2 və 5-in fərqi 3-ə bərabərdir. Müsbət 5 və mənfi 2-nin cəmi 3-ə bərabərdir. Müsbət 5 və mənfi 2, onların hasili mənfi 5-ə, cəmi isə müsbət 3-ə bərabərdir. Bunu yenidən yazaq. X üstə gəl 5. Bunu sarı rənglə yazaq. X üstə gəl 5-i yazırıq. X üstə gəl 5, vur. X çıx 2, 0-dan böyükdür. Bu bir tənlik olsa, bunu 0-a necə bərabərləşdirə bilərik? Bunlardan biri 0-a bərabər olarsa, bütün bu ifadə 0-a bərabər olar. Çünki ədədi 0-a vurduqda 0 alınır. Lakin bu tənlik deyil. Burada böyükdür işarəsi var. Bu bərabərsizliyi həll etməyə çalışaq. Həllə burada başlaya bilərik. A və B ədədləri verilmişdir. A və B hasilinin 0-dan böyük olduğunu fərz edin. Buna əsasən A və B haqqında nə deyə bilərik? Onların işarəsinin eyni olduğu məlumdur. Onların hər ikisi ya müsbətdir, müsbət vur, müsbət müsbətə bərabərdir, ya da hər ikisi mənfidir, mənfi vur, mənfi müsbətə bərabərdir. Bu, 0-dan böyük olacaq. Burada da eyni hal baş verir. Gəlin, bunu yazaq. Bildiyiniz kimi, A 0-dan böyükdür. B də 0-dan böyükdür. Onların hər ikisi ya müsbətdir, ya da hər ikisi mənfidir. Yaxud A 0-dan kiçikdir, B də 0-dan kiçikdir. Eyni qaydanı burada da tətbiq edək. X üstə gəl 5-in A olduğunu fərz edin. X çıx 2-yə isə B kimi baxa bilərik. Hasil 0-dan böyük olmalıdır. Bu iki ifadənin hər ikisi ya müsbətdir, ya da hər ikisi mənfidir. Gəlin, bunu yazaq. Bunu belə yaza bilərik. Bu ifadələrin hər ikisi ya müsbətdir, x üstə gəl 5 və x çıx 2 ya 0-dan böyükdür, ya da onların hər ikisi mənfidir. X üstə gəl 5 0-dan kiçikdir və x çıx 2 0-dan kiçikdir. Bu bərabərsizliklərin hər ikisini ayrılıqda hesablayaq. Burada yazılan və və ya hissələrinə diqqət etmək lazımdır. Buna nəzər salaq. Bunların hər ikisi müsbət olarsa, x haqqında nə deyə bilərik? Bərabərsizliyin hər iki tərəfindən 5 çıxaq. X böyükdür, mənfi 5 alınır. Bu bərabərsizliyin hər iki tərəfinə 2 əlavə etsək, x böyükdür, 2 alınır. X böyükdür, 5 və x böyükdür, mənfi 2 olarsa, x haqqında nə deyə bilərik? 2-dən böyük olan istənilən x qiyməti mənfi 5-dən də böyük olacaq. Bunu bir qədər sadələşdirə bilərik. X böyükdür 2-dən. Bunun əvəzinə sadəcə x böyükdür 2-dən deyə bilərik. 2-dən böyük bütün qiymətlər bunun şərtlərini ödəyir. Bunların hər ikisi doğru olmalıdır. X bərabərdir, mənfi 4 olarsa, bu bərabərsizliyin şərti ödənilir, bu isə ödənilmir. Buradakı və misalın həllini qeyri-müəyyən edir. Mənfi 4 hər iki bərabərsizliyin şərtini ödəmir. Hər ikisinin şərtinin ödənilməsi üçün bu bərabərsizliyin də şərti ödənilməlidir. Bu ifadəni belə sadələşdirdi. Buradakı ifadəyə nəzər salaq. Bu bərabərsizliklərin həllinə baxaq. X üstə gəl 5 kiçikdir 0-dan. Hər iki tərəfdən 5 çıxaq. X kiçikdir, mənfi 5 alınır. Bu bərabərsizliyin hər iki tərəfinə 2 əlavə edək. X kiçikdir 2-dən. X mənfi 5-dən kiçikdir və X 2-dən kiçikdir. X haqqında nə deyə bilərik? X mənfi 5-dən kiçik olmalıdır.
kız mənfi 5'dən kiçik olarsa, bu zaman 2'dən də kiçik olar. Burada veya yazıldığına dikkat edin. Bu bərabərsizliyin həllər çoxluğunu əhatə edir. X 2'dən böyük olacaq veya X mənfi 5'dən kiçik olacaq. Bunu ədəd oxu üzərində göstərə bilərik. Burada bir ədəd oxu çəkək. Bu 0'dır. Bu 1'dir. Burada 2'ni qeyd edək. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5. X 2'dən böyük ola bilər. Burada böyükdür veya bərabərdir işarəsi yoxdur. Odur ki, burada açıq çevrə çəkək. Bu 2'dən böyükdür. Yaxud mənfi 5'dən kiçikdir. Burada kiçikdir veya bərabərdir işarəsi yoxdur. Burada açıq çevrə çəkək. Burada kiçikdir işarəsi var. X istənilən ədəd ola bilər. X mənfi 6 ya bərabər ola bilər. Bunu yoxlaya bilərik. Mənfi 6 kvadratı bərabərdir 36 üstə gəl. Mənfi 18. 18'ə bərabərdir. Bu, ondan böyükdür. Müsbət 3 də cavaba daxildir. 3 kvadratı bərabərdir 9 üstə gəl. 9, 18'ə bərabərdir. Bu da ondan böyükdür.